Salam, mənim adım Turanədir, 27 yaşım var. Jurnalist işləyirəm. Uzun müddətdir, demək olar, orta məktəb illərindən göz zəifliyindən əziyyət çəkirəm. Uzun araşdırmalarımdan sonra Gülşən xanımı tapdım, nə yaxşı ki də tapdım və onun pozitiv enerjisi, xoş münasibəti məni tez bir zamanda əməliyyata sala bildi. Ötən gün eqzimer lazer əməliyyatı keçirdim və bugün görməm 100%-dir. Hər kəsi tövsiyə edirəm, gəlin, mütləq razı qalacaqsınız.